Hər vaxtınız xeyirli olsun, Arendaz kanalının izləyiciləri. 5 otaqlı, 2 mərtəbəli, tam şəraitli yeni bir ev çəkib sizə təqdim edəcəm bugün. Videomuza sonuna qədər baxıb, kanalımıza abunə olunub, bəyən işarəsini vurmağı unutmayın. Evin ümumi çöldən görünüşünü çəkib sizə göstərirəm. Qupcalıdır, qupcası alınıb, hazır vəziyyətdə əldədir. 130 kvadrat metrdir, 5 otaqdan ibarətdir. Qaz su işıq daimidir. Asfalt bir küçədə yerləşir, Xırdalan şəhərində. Telefon xətti, internet xətti, kombisi, mətbəx mebeli. Evin içərisinə doğru hərəkət eləyin, tam dolğun məlumat verəcəm. Giriş qapısını görürük, dəmir barmaqlıqlar nə qədər vurulubdur. Burada belə bir yay mətbəxi düzəldiblər, baxın görürsünüz. Evin içərisində çox geniş, çox gözəl bir mətbəx sahəsi var. Aqlay daşlarla üzlənilibdir. Kombi aparatını görürük. Burada bax, gördüyünüz bu qapıda içərisində çox geniş bir qladovkası var. Bura evin giriş qapısıdır. Qeyd etdiyim kimi 5 otaqdan ibarətdir. Qonaq otağındayıq hal-hazırda. Ev 4 bir tərəfdən cütdaşla inşa edilibdir. Fundamenti karkas betondur. Etajlar arası monolit kəmərlər atılıbdır. Arendaz kanalıdır bizim kanalımız. Abunə olunun ki, hər gün belə gözəl həyət evləri, mənzillər çəkib kanalda yayımlayanda ilk olaraq sizə məlumat gəlsin. Kifayət qədər geniş ölçüdədir qonaq otağı. Görürsünüz. İkinci etaja qalxan pilləkanları göstərəcəm sizə. İkinci etajda yerləşir 4 yataq otağı və 1 sanitar qovşağı. Sanitar qovşaq gördüyünüz kimi aksesuarlar bağlanılıbdır. Hər etajda var. 4 bir tərəfdən dəmir barmaqlıqları vurulubdur. Keçəyim mətbəxinə baxaqım. Belə bir mətbəx sahəmiz var. Əla bir mətbəx sahəsi var həqiqətən. Gördüyünüz mətbəx mebeli evin içərisində qalacaq. Pəncərlərinin qarşısında heç bir maniyə dayanmayıbdır. 4 bir tərəfdən evə gün işığı düşür. Yel çəkən evdir, 5 otaqlıdır, qupcalıdır, tam şəraitlidir. Qiyməti 65 min manatdır. İkinci otağa doğru hərəkət eləyin. Üzr istəyirəm, ikinci mərtəbəyə doğru hərəkət eləyin. 4 yataq otağı və 1 sanitar qovşağı ilə tanış olalım. İkinci etaja qalxan pilləkanları göstərirəm sizə. Çox rahat pilləkanları var. Gözəl enli pilləkanlar yığılıbdır. İkinci etajın dəhlizidir. Mansara çıxış qoyulub. Ev çox təmiz və səliqəli bir evdir həqiqətən. Gözəl bir təklifdir bu təklif. Yataq otaqlarından biri. Pəncərəsinin qarşısında heç bir maniyə dayanmayıbdır, görürsünüz. İkinci yataq otağı. Bütün otaqların hər biri iridir. Çox rahatçılıqla yataq dəsti yerləşibdir. Dayanacağa yaxındır, məktəbə yaxındır, marketə yaxındır. Digər bir sanitar qovşaq. Qeyd etdiyim kimi, 4 bir tərəfdən qoşadaşla dikilibdir. 4 bir tərəfdən. Burada yerləşir digər bir yataq otağı. Ümumilikdə hər iki etaj birlikdə hal-hazırda 4-cü otağı sizə çəkib göstərirəm. Burada isə yerləşir evimizin 5-ci otağı. Qiymət 65 min manat. Qupcası alınıb, hazır vəziyyətdə əldədir. Nömrə ilə əlaqə saxlayın. 077 402 69 89.
Bugünə bu qədər. Sağ olun, salamat qalın.